Yox. Gəncə xəstəxanalarına pulsuz xəstəyə baxmır. 5 manat pul ver baxsın. Al, mən Qarabağ əlliyəm. Veteran mənə dövlət dərman verir. O dərmanı ala bilmirəm. Bəzilərinə edirəm, bəzilərinə yox. Nəyə görə? Çünki mənim evdə nəvələrim var. Pediatrlar bizdə, yaxşı pediatrlar çox azdır. Nervopatologlar azdır, lokopedlər azdır. No, var, yaxşı həkimlər var. Etə 2 nömrəli poliklinikanı mən deyə bilərəm ki, çox gözəl bir poliklinikadır. Balnitsa 2 nömrəli. Bəli, edirəm. Əsas da təzəsindən yeni beynəlxalq xəstəxana, yəni Avropa standartlarına cavab verən bir xəstəxanadır və etibar edirəm yəni. Yox. Ümumiyyətcə Azərbaycanda heç bir xəstəxanaya yəni mən etibar eləmirəm. Valla gedib gəlmirəm, imkan yoxdur. Yəni ağrısaq da getmirik yəni. Yaxşıdırlar ikisi bu təzə açılanlar. Mərkəzi klinikada, beynəlxalq xəstəxanada. Mən xəstəxanaya yerim deyirəm, xəbərim yox. Məyənə hə edirəm. Mən Gəncə xəstəxanalarında demək olar ki, qohum əqrabamdan az adam xəstəxanaya düşüb. Ancaq mənim özüm 2014-cü ildə ürək xəstəxanasına düşmüşəm, təcili infarkt keçirmişəm. Xəstəxanalar belədir nə? Onlar da məcbur eləyirlər, mütləq hörmət eləməsən, çağa əməlli baxaçı döyürlər. Prezident fərman verib ki, bütün apteklərdə Respublika üzrə eyni dərman, eyni qiymətə satılacaq. Gəlin, gedək, bax, burada Əminədən başlağı 4-5 aptek var. Eynidir, bir dərman həmin o apteklərin hər birində müxtəlif qiymətə satılır. Eyni qiymətə satılmır. Əgər dərman almaq istəyirsənsə, ikisindən, üçündən soruşursan, ortaq məxrəzə gələndən sonra bilirsən ki, demək, üçü də eyni qiymətə verilir, fərqi yoxdur. Bunun birindən almalısan.